müəllimlər ki 10-cu 11-ci sinifdə, kurslar ki 10-cu 11-ci sinifdə hansısa vəd verirlər valideynlərə ki biz sizin uşağınızı bir ilə 70% proqramın mənimsəməsinə təmin edəcəyik. Onlar görürlər bu uşağın 9-cu sinifdə buraxılış nəticələri 20% idir, 10% idir. Onlar 70% deyəndə əvvəlcədən yanlış gözləntilər formalaşdırırlar və sonra belə bir problemlər yaranılır. Demək, buraxılış imtahanlarının nəticəsi elan olunanda. Çox təəssüflər olsun, qeyri-professional belə yanaşmanı biz görürük. Biz yenə də təkrar edirəm ki, bu istiqamətdə bu çağırışları həmin o mütəxəssislərə də edirik. Onların bu sahədə demək, hansısa bir məsləhətlərə ehtiyacları varsa, Dövlət İmtahan Mərkəzi həmişə açıqdır. Biz belə məsləhətlər verə bilərik. Hətta hər bir valideynə, hər bir uşaq üçün onun təhsil strategiyasını necə qurmaq olar, bizim xüsusi psixoloji xidmət demək şöbəmiz var və siz ora müraciət edib şagirdləri öz uşaqlarınızı testlərdən keçirə bilərsiniz.